Salam uşaqlar, xoş gördük. Bugünkü videomuzda UEFA Çempionlar Liqasının yeni güncəlləməsi gəldi. 5.2.1 güncəlləməsi. Uşaqlar, videomun açıqlama hissəsində link olacaq, oradan əldə edə bilərsiniz rahat şəkildə. İndi isə gəlin keçək necə qurlaşdırmaq olur, onu sizlərə başa salam. Keçəyin. Gördüyünüz kimi buradakı zar zibiri mütləq sizdə də yüklü olması lazımdır. Dovlantın içinə gəlib düşəcək. Mən yüklüyürəm. Bir dənə reklam çıxacaq sizdə uşaqlar. İndirmələrin içinə gedək və gördüyünüz kimi bu yükləsin, bitsin uşaqlar. Sizlərlə bir yerdə qurlaşdıracağam. Sizlər rahat şəkildə videoya baxıb keçid etmədən qura biləcəksiniz. Videonu burada saxlayıb bu dolub qurtarandan sonra sizlərə başa salacağam. Videonun ardını çəkirəm sizlər üçün. Gördüyünüz kimi yüklədi, bitdi. İndi keçəyim necə quraşdırmaq olunur sizlərə başa salam bir yerdə. Mən özüm də quraşdırım. Buraya çıxart sözünə vururuq. Uşaqlar, heç bir şifrəyə ehtiyac yoxdur. Çıxartsın, sizlərlə bir yerdə quraq bunu. Uşaqlar, videonun dediyim kimi açıqlama hissəsində olacaq link, indirmə linki. Kanalda abunə olmağı unutmayın, yorum atın. Bildirimləri də açıq tutun ki, yeni güncəlləmə gələndə, yeni versiya gələndə, paylaşım olunanda siz də əldə eləyə biləsiniz. Çox rahat şəkildə quracaqsınız bu yamanı. Yeni versiyadır. 5 nöqtə, yəni 2.1 güncəlləməsidir. Buradan da web 10.2.1-dir. Aha. Uşaqlar, bax burada gördüyünüz kimi apın üstünə vurursunuz. Quraşdır sözü var. Quraşdıra basırsınız. Gözləyək burada dolsun, qutarsın. Bu bitdikdən sonra uşaqlar videonu dayandıracağam, çünki məlumatlarım görünməsin orada. Siz Konami ID-vinizdən girəcəksiniz rahat şəkildə. 3 xəttə gəlib orada Konami ID-nizi Gmail yazacaqsınız, şifrənizi yazacaqsınız, rahat şəkildə də orada görünəcəkdir neçə haqqınız qaldı. Bir ayda 10 haqq verilir. Deməli 9 oldusa da 8 oldusa deməli hə Radnon hesabınıza keçəcək. İstəsəz yeni hesab da aça bilərsiniz. Qurlaşdır sözünə basırıq uşaqlar. Gözləyək burada bitsin. Çalışdığım qədər uşaqlar videonu qısa eləmək istəyirəm ki, başa düşə biləsiniz. Gözləyən qutarsın burada. Uşaqlar, sizdən xahiş, zəhmət olmasa videonu keçid etmədən axıra kimi videonu baxın. Baxandan sonra qura biləcəksiniz. Əgər dala qabağa çəkəcəksinizsə də videonu heç cürə quraşdıra bilməyəcəksiniz. Aç sözünə basaraq videonu axıra kimi zəhmət olmasa izləyərsiniz. Və yorumlarınızı gözləyəcəm. Uşaqlar, buradan sonra da mən videonu bitirəcəm. Çünki gözləyək burada gəlsin. Məlumatlarım görünməsin. Videomuz minimum 5-6 dəqiqə olacaq. Çalışın ki, o videonu axıra kimi izləyin. Qutarsın burada. Gözləyək uşaqlar burada. Səbirli olağın. Aha. Bu gördüyünüz kimi aç sözünə basırsınız. Uşaqlar, videonun axırında da qeyd edirəm sizlərə. Çox xahiş edirəm ki, kanala abunə olun. Və yorumlarınızı gözləyəcəm, incələyəcəm bir-bir. Like düyməsinə basmağı unutmayın. Gördüyünüz kimi. Buradan o tərəfini videonu bitirəcəm. Vəssalam. Burada da haranı istəsəz özünüz bölgələri seçərsiniz. Sağ olun, hələlik.